Bugün səhər saat 07 radələrində Şəkinin Çeşməli kəndində kənd sakini Ağabəy Əsədullah oğlu Ağayevə məxsus ümumi sahəsi 110 kvadrat metr olan kürsülü bir mərtəbəli 3 otaqdan ibarət fərdi yaşayış evində qaz sızmasından partlayış baş verib. Bir qazın məlumatına görə partlayış nəticəsində evin qapı pəncərəsi dağılıb, evdə yanğın baş verib. Partlayış zamanı 1967-ci il təvəllüdlü Fəridə Hacıxan qızı Ağayeva müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralı Şəki rayon mərkəzi xəstəxanasına aparılıb. Ona üzün yuxarı və aşağı ətrafların 2-3A dərəcəli termiki yanıq xəsarətləri diaqnozu qoyulub. Vəziyyəti orta ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.